Bədəl babası oğlu Zeynalov 1973-cü ildə Kürdəmirin Pirli kəndində dünyaya göz açıb. Orta təhsilini doğma kəndində alan Bədəl qəhrəmanlıq mövzusunda keçirilən dərslərdə fəal olub. O, bütün uşaqlardan seçilirdi. Özü həmişə sakitliyə qapılardı. Dedim, müəllim, mənim bircə xəyalım var. Mən istəyirəm ki, qəhrəman olum. Siz o qədər qəhrəmanlardan danışmısınız ki, vətən qəhrəmanı olmaq istəyirəm. Bədəl 1992-ci ildə Neftçalada və Astarada təlim keçdikdən sonra Ağdama yollanır. Sırxavənd, Gülablı və digər kəndlər, eləcə də Qızılqaya və Fərruxdağı istiqamətində gedən döyüşlərdə böyük şücaətlər göstərir. Bədəl düşmənin bir neçə canlı qüvvəsini və texnikasını məhv edərək komandirlərindən xüsusi təşəkkürnamə alır. Qardaşım çox can atardı belə qəhrəmanlıq üçün. Qardaşım çox vətənpərvər idi. Həmişə vətən yolunda hamını çəkərdi ki, bax, vətən yolunda biz elə olmalıyıq ki, seçilməliyik. 1993-cü ildə Fərrux dağı ətrafında gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Biz o burdan getdik, onun ardıcan ki, onu məzuniyyətə gətirək. O bizdən məzuniyyətdən imtina elədi ki, mən bu döyüşə girim, bu döyüşdən çıxdıqdan sonra məzuniyyətə gələcəm. Söz verirəm sizə, məzuniyyətə gələcəm. Biz oradan boş qayıtdıq. Vətən üçün candan keçər, düşməni doğrayan, biçən, bədələmin mənim fəxrim, ana gözün yolda qoydu, erməninin gözün oydu, yaşamaqdan nə tez doydu, bədələmin mənim fəxrim. Bədəlin təhsil aldığı Pirli kənd tam orta məktəbi onun adını daşıyır. Şagirdlər də vətənin igid oğlu ilə hər zaman qürur duyurlar. Qeyd edək ki, Bədəl Zeynalov Pirli kəndinin yeganə şəhididir. Elmir Həsənov, Aqil Əsədov, Kürdəmir.